Hamıza salam, mən dəyərli izləyicilərim, yeni YouTube videosuna xoş gəlib, səfa gətirmişsiniz, mən Efe Qadir. Bugün Qutasım ilə qarşınızdayam, igidlərlə bir yerdə. AK-ni açacaq, bu arada bilirsiniz, bug-la gəlmişdi, X-suitləri çıxartmaq, onu videosunu çəkə bilmədik, birdən gedər, mən də yayında aça bilməmişdim. Həmin vəziyyət deyildi, amma X-suitləri çıxarmışıq həmin bug-la, bizdə olmayanları, bu var idi heç. Köhnələri hamısını çıxarmışıq, çox uzun yəqin ki məlumatı var. Silvanus da belə, Silvanus da 5 elədi. Bilirsiniz, buradakı AK çox belə ürəyimizcə deyil. Yani bu daha yaxşıdır kimi. Başqa temadır. Səhvlara qadın videosunu atan mesaj var idi. Bunu hardan aldılar, bu necə edilir? Okey, şu bunu aldıq. Neçə dənə materialımız var? Materialımız olmalıdır. Məzələnmə də, burad. Altını gördüm, elə bildim altdan mı? Bildim də, 60 min söhbətini qutarmadın da sən. O haradadır, iadə fırsatındadır. 60 minə məzələnmə. 2010-da görünəsə 1000 qalmır. Aa, 1000 də qalmayıb. Ya Allah, alırsan qardaşım. 5 eləyirsən. Bunu indi 600 harcama da 5. Satın alma hədiyyəsinə gir bir də. Hə, bu harcama da, hə? Bu harcama da. 5 eləyəsən. 14 dənə olacaq indi material. Şo, garanti 5-dir. Nədir Cavidan? Nəysə. İndi burada da 12 min yüləsi, 12 min hədiyyə verəcək. Bu nə vaxt gəlib? Burad bu dünən gəlib, hə? Okey, neysə başlayaq. Getdi. Sorlanıb, yesin. Getdi, 7 dəşli bir onlu ilə başlayıram. Ya Allah. Bununla başlayım, startı verək. Bu necə azdır, bak şu animasiyası necədir? O bir də. Ha, parçacıqları bu da, hə, Burad? Hə, bala parçacıqdır. Neçiyədir, Burad? 3 daşa da ki. Emrəcəyin, animasiyanı geç. Verdim 2. Hələ verəcək qardaşı, keçi də hiss eləyirəm ki, verəcək orda. 4. Mən heç inanmıram. 5. 6. iPhone 13 alıb. 7. Vay, 3x-i çıxdı. Bax, kim 3x-i bilir bura? Reski birində qardaşım. Reski. Hay, sən risk eləmişdin, çıxdı. Çıxdı. Məzələm mə. Deyəm təbii gəlirdi. Sən bir də məndə hissələdin. Bir dənə çıxdı, düzdür burad. Bizə nə də verəcək? Hə, 250-də də verir, amma 250-də açanmırıq axı burad. Digərsin. 3 təkli, keçli. Aha. 10-lunu isə keçsiz. Okey. 3 təkli. 2. 3. Məncə bu dəfə verəcək burad. Amma daşı verib, daşını alıcı biraz. Tək. Yox, məncə verəcək. Verməliyəm. Badi, 5 təhli, 1 onlu. Okey. Çox getdi ya, ilə bəni. O ay, lazer də çıxdı. Bəxtdən, AK-ə taxmıram da, zibirə qalsın da. Yəni, bunların heç birinin əhəmiyyəti yoxdur. Mən taxıram. Uzatmağı da alsan heç. 4. 5 təhli, 1 onlu. Hə? Aha. Yox. Bir dənə də söhbət eləmə, xaric edəm. Buradan nəsə süsləməni aldım. Burad gücü ola bilər çatmasın, hə? Çatacaq qardaşım. 2 təşli 1 onlu. Etdən götürdüm. Zeynalı nə yazdın Zeynalı? 4 təşli 1 onlu. 2 təşli 1 onlu. Materialın parçacığını verdi, heç nə vermədi. Bir dənə də eşsən, qadi. Hə. 4 təşli 1 onlu deyə Zeynalı. 4 təşli 1 onlu. Ucazdır, yox. Deyə çıxsa deyir. Bir taz atacaq, nə atasın Zeynalı? Oy, ikinci də çıxacaq, nə atacaqdır? Bir əlgə etdim, hə? Qəşəng. 3 ələ, onunu açmamışam, ey brad. Laskotdan qısadın Zeynalı. Məzələm mə. Qanır, adama birini çıxardırsa, xoşum gəldi, tıqladım. Oy, bu nə var, ey brad? Bir dəfə nə çıxdı, sənə bu? Ol sən Zeynalı. Ol, qardaşım, bu üçə qaldı cibdə. Akayım ağzı. Bir şeydə bir yazmışdı axı, çıxmadısam. Başım, bərəkətli ucə, necə çıxmadı? Zeynalıda nə çək? Zeynalı FF qadır nə qıdarsın? 4500 ucəyə 3 dənə? Aşı. Neynirik? AK-nin ağdı götürürəm, ödülləri alardadır bunun. Yeti, bəlkə açdı, bəlkə çıxdı yeti AK-nin, niyə açmıyorsun? Qadırın ucəsi ilə nə açırsan çıxardırsan da, bilmirəm bu nə məsələdir qardaşım, orada nə inəmsən o ucələrə? Alma da yeti. Ay, ekran bağını çıxdıyım. Qardaşım, sandığı davam eləyəsənsə, Eləyirsənsə... Eləyəmmi? Başqa nə var, nəsə varsa başqa şey açıq. Bir setə görə deyirəm. Sən buna davam eləyək, qardaşım. Aha. Verməzdə orada yüngül yükləmədə iadə verəcək.
Yani, biz nağdı, gel buradan şeye götürək burad. 3 dənə makrel vurdum. Alma, AKM, elə bir makrel alırsan. Vay, məzələnmə, dərə oldum Allah'ın olsun. Neçə dənə materialımız var burad? 14 dənə, düzdür. Okey. Bəlkə biz material kasaq, yoxsa şeyə görə açaq onu. Mən deyirəm material kasaq 17 eləyərdik dənə da. 10'un istəyə materialımız var. Neçə dənə, o 7 eləmək olmayacaq axı. 7 eləmək olmayacaq. 21 dənə olmur, yedir. 5 təkdi bir onunla. Burad, Zeynaldo da var ha. Yenalı neydi? Biz düşen bir şey. Daha 100 tane sandık atmıştık. Şimdi yeni açımı. Çünkü bizde tarif. Yenalı yeni bir şeydi. He. 5 taşdı. Yeni bakar yeni. Ola çıxartdın ha bro. Bir tane de sen çıxartdın sana. Məzələm mi? Allah'ın da olsun. Eşen. Özüm açmıram ben bugün bəxsiz günümdü deyirsən. Qadi. 2 təkili bir anda. 2 təkili bir anda. Başım bırak Emel. Dava Emir. Aa, Emir de çıxartdı sana. Ulan Allah siyahşı. 5 tane oldu bro. Hadi dalınca bir Zeynalı. Diyesen. 4 taşdı bir onunla. Diyesen bu at biz elik suyu çatacak her şey alacak. 2. İnşallah inşallah. 3. Burad bir tane parça, yeke parça 50'yədir. Ya, ama bir dəfə olur, ama bir dəfə soruşmaq lazımdır. Gözdə biri çox belə şey yazır. Abi 3 təkliyə vur, iptal edə. 3 onluya vur, iptal edə. 3 ucu 3 deməyə vuracaq. Bu qaqaşımın 3 uğur rəqəmidir yaqın. Sonra keçsiz onunla aç. Okey, bir dəni gözdə çox inanır. Bundan sonra çıxmasa istədə. Ya, bu qədər əziyyət verəndən sonra çıxmasa sən yayından çıx. İptal. 3 dənə iptal elədim, Burad. 3 dənə onunla iptal edirəm. 3 dənə də OC işləməyə. Yaxşı demədi 3 dəfə də. Yayını bağla. 3 dəfə də. Dur yerindən qadir. Qapıdan çıx ki. Sonra keçsiz onunla aç. Budur brat. Açıram. Ya Allah anadır. Ha dur yer gel buradan. Düdüyüm biri düdüyüm. Qadir eşsən qadir eşsən mən. Yoruldum mən. Mənə bax. Baxırsan kameradan mı? Hə. 5 təhli bir onlu at. Hı-hı. Amma onlunu burunla aç. Geldim ayeti, ayeti söz deməliydim Cavidan. Kanka gəl bir dənə də Mamedov yad eləyək. Bazen burnun ağrımır. 2 4 Material çıxdı brat. 5 6 7 keçsiz demişdi deyəsən. Asla qadir dənə dediyimi. Hə, dinlər, dinlər. Yəni, şapka pisli deyil, sən də dinlər. Hə. 5 dəkdə. Bir onludur, amma onun... Bak, burdan da material. AK'ya neçə eriyacaq ya biz? Görə neçə eriyacaq? Yenə parçacaq çıxdı. 5. 90 dənə, 10 dənə başlaq bir dənə qarantlaş deyil. Mən burdan bir dənə qoy bunu alayım, naqdım. Düzdür. Oldu 6 dənə. Qoy burad AK'ya alayım, naqdı. Biz niyə deyəmmişik ki? AK'ya naqdı aldı. Hans 90'dadır da şans, bir tane oynaya bir tane de taş verir, sana kalır bir tane daha, iki tane daş set almağa. Başa düştüm, basaq ki deyirsiniz, 250'de de verir, biz neçen 173 tane basmışıq ha? Ben yazmışam, benim yanında zaviyası var, şeysi. Yağı 3 deydi. Orada sağda, bir deyiqe, bir deyiqe. Fırlan sağa, kardeş, burada, CXV, fırlan sağa. Deyir, burada. Yok, geri qayıt, kardeş, geri qayıt. Ha, deyir, budur. Orada bazı sağda şey, o yığılıb, o 600 tane, o şey nihayə şeydə asılıq X suit hamısı yığılıb. Onları uyğula elə hamısını nə qədər bala material yığasan indi. Açıram. Hamısını bir yerdə açıram. Aç. Burda qalsın gözlə. Oy, qadi. Gözləyin set. Siz orada bəyənin mən də burda. Nerədə 3-4 dənə material var? Burada 682 çox da, normal nə qədər olur? Hə, qəşəngdir. Ya Allah. Hər zidən də verir. Bak sözünün ne halde oldu, bak sözünün. Aç, gitti ya. Parçacık 2 tane, hala 2 görme. Çevirin yavaş yavaş, 2. 2. Hala 2 idi Burad, hala 2 idi. 4. 2. Size biraz gecikmeli, gelin ben. 6. Taşlardan da veri bakı. Kırmızıda ne abi? Taşlardan da veri bakı. Taştan bir tane. Bir tane materyalımız var, yetir. Bir tane materyal var. 8 Oy neçədən aşmısan? 700 yəni. 6 Oy çox idi. Hələ verir. 10 10 Bir dənə də daş verir. 12 12 Yox, bizə şey deyil. Sayırsınız, sayın da sayın. Mən də saymağa başlamıram. 12
Ay brat, biz niye böyle deyirik? Kikirib baxaq da bu envan. Nədə bu lənətə qalsın. Məsələyəmiz. 600 də. 60 da var onu çəkirəcək. Belə zor da qardaş. Orda daşları da yığ da qardaşım. Orda da nə qədər hədiyyəm var idi. Harda? Hə, o yerdə. Okey, ucu da hesabda da çetonu da yığaq keçək. Bunları deyirsən brat? Altdakıları yığım. Bir dənə də bundan. Onu heç onu al o heç. O envanterdən qardaş şeydir. Satın almaq deyəsən mən. Bir sandıqdan da verəcək də. Okey. Bir dənə onlu ilə nağdı, bir dənə qırmızıdan çıxardaq burada. Düzəltdim, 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 qardaşım. Uy, hə. Qo bir dənə. Yəni 5 dəyərli bir onlu da. Tamam. Verirəm 7 təşli bir onlu, amma sən onda heç özüm üçün at, biz at, yedi da. Yedi da. Neçə dəyəm? 5 6 Burada film almışam, seti çıxardadan, bir dənə taktikdan. Material verdi, brat, sən öl. Okay. İki də parçacıq verdi ama ya şeyden vermedi. Heh, ne inirik? Sahil yazıb iki təşli bir onlu. Adıyla oxuyuram. Birini də seçəcəm indi çet. Qadırsız 250'ni tamamlayıb oradan bir dənə də taşa alabilir. Zeynalı yazıb terör keçiyorum, ayıbdır. Sağ ol Zeynalı. Sağ ol Zeynalı. Sən öl çıxartdı, sahil çıxartdı. Məzələm mə? Sən öl. Bir dənə də çet, bir dənə də. Cəviyev 042 yazıb 3-1, 3 təşli bir onlu. Getdi. İstəsəz keçdi, keçsiz söhbətində yaza bilərsiniz. Çıxmadı. Qadir, hamısı keçli. Ucuk bir onlu, bir təkli, bir onlu. Bir onlu, bir təkli, bir onlu. Bir onlu. 100% maldır. Nəsə, nəsə mən hiss elədim. Nəsə, nəsə böyük hiss edirəm, bırak. Yani. Sən öyle hiss eləmişdim ama çıxmadı. Açıram. Yaxşı. Dimə ha, bax dimə ha. Ya. Ya. Heç nə çıxmadı. Mokoko deməyəm. 6 dənə brat. Bu dəqiqə nağd ala bilərik. Açaq. Bəs illər də öndə nəysə nə açıb. Okay. Bunu başlayacaq da almaq lazım deyil. Buradan olacağını. Şeydi. İndi görək də nə filan maskalar qalır. Brat, heç nə. Pişdəyik də düzdür. 3 qardaş fırlanacaq. Bu belə. Usta bu qəşəy set. Usta normal deyil, belə ədəblər kanı set deyildi. Qardaşım. Məsələn, bütün bir dəyişdim, bəlkə mən geyməyim bunu. Bunu dala qaytarmaq olur, brat, 14 gün ərisində. Bunu qaytara bilər, ha. 20 sənə atsaq, bəlkə nəsə versin? Material olaraq, ha, brat? Düzdür mü, ha? Mat 5 dəhəmdə olur. Qəsəl seti təzdən verir də. Dedimi görə neçə eləyə biləcəyik? Uyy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 
Buradan qəşəyli çıxasım ha, sənə bir dənə də material aldım. Neçə dənə materialımız oldu ha bura? A burada bir dənə də nihayi var imiş. Ha bu köhnədir. Nə açmı? Hə yenə açım 42-dir. Bəlkə oradan da şey eləyərik. Okey düz deyirsən brat, qoy açaq. 7 təşdi 1 onda. Bu dənə nəsə? 4 təşdi yəni var. Bucə bitmir. 4 5 7 təşdi açacam. Onu açmayacam. Çetdən götürəcəm. Çet açdım. 4 təşdi 1 onlu. Çox adam yazıb 4 təşdi 1 onlu. Açıram. Məcələmə, birincisi də material verdi. Ay, ay, şey. Yaman verdi, o. Elə bizim cəhddə yani, deyir də, sözüm deyir. Bir dənə onlu. Bundan sonra üçə təkli onlu söhbətidir. Bunlar dönüşdü. Neyiniyə bilərik? Üçə... Bir dənə material aldı. 3-4 təkli, bir dənə onlu söhbəti ya da bir onlu sonra təkli söhbəti eləmək olar. Daha bir-bir açıram. Bir-bir şey istə, bir təkli, bir onlu, bir təkli. Bir onlu bir tö... Yox ya brad, bir bir, bir təşdi bir onlu so. Dal da bahar onu. Bir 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 deyim. Oooo brad! Ne oldu? Oooo 2 dana ölçü çıxdı sənə! 2 dana! Oooo 6 dana material! Bu nədir? Çet neyinədir? Vay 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 vay! Neydi brad? Yoxdu bir şey sənə! Ama bizim çet başqadır daha brad. Böyle oldu mu? Kronan da olsun. Yazın orada. Hadi təkçilisini de açıq onu da. Hadi təkçilisini de açıq da. İş işten keçir. Təkçilər verir de. Ulan məcələrsən yetişir. Aslında açmayacaktım. Bu gün mağazında 3-4 tane izleyicimi gördüm heçten. Onlara popülerliği atmalıyım. Mənə dostur açıq. Köş saxlayardım bunu. Ebi yox. Neyse.
boynuma popülerlik oldular. Hə, bir başın üstü maçı yoldu. Qadi, material, elə bil yetdiriyəcəyin ha. 27 dənə rovunu sən öl. Hələ balaca görüm. Hələ balalar da çevir. Aaa, məzələnmə, 29 dənə. Aa, çox yedim, sənin 7 olsun, zor. Ay Allah. Özü, 30 dənə material kastıdır, başlı. Bak kimi. Ha, elə belə demirəm, pek qadı. Nə deyəm, nə olur, nəsə oxunu, neyindəndib onlara. Orada üfürürlər. Üstünə üfürürlər ondan sonra. Getdi, ya Allah, bastıq. Acımasızdır, 2. 8 olmur ha bu yüzden. Xeyri olsun, hə, deyən gəlin də. 7 nəfər eləmiş ki, sözümün xəbəri yoxdur, 8-dən nə bilirsin. Ay, Burad! Lənətə gəlsin, boya yoxdur. Ayy, boya yoxdan sığır. Məsələnmə, yetiyyə. Mən olur, indi diyar o yapasın zaman damlar çeybidən gözləminə dilənək. Gəliz məsələ. Uzeynə almalıyıq, hə, çox lazımdır sənə. Uzeynə də alanmırsan, axı 10 dənə də artıq alanmırsan. Gözlə 8000. O 100 dənə almaq olur, axı Uzeynə. Axı 10 dənə artıq alanmışsın. Qaldırıb la. 100 olurdu. Bırak 28 dənə aldım, yox. BP'mi azsa. Yö, çaldırlar, almaq olur. Azgar. Ay qadı, 200 min BP'ni niye xaçladın? Ay brad, hesab mənimdir. Onlar istediğim kimi davranım öz hesabımda. Bildim mi? Ha. Qoyula bir de bir yerde durak dostlarım. Qadı, klanda da bir ay. Öz başlandıq, boş veririm. Ha, klanda? Okey. Aldım da, o da kart alırdım, ay yetim. 66 eşitad. Yersen 7 erimeye. Gereği ucu işliyor yine. A few moments later. Bu ne edirik? Gözdə. 6 elə deyicək. 95 dənə. 95 vur 40. 9-u vur 5. 5600 dedi ya. Haydin ya. Mən kimdən oynayam lan? Mən iadəsi deyirəm. 5400 var ya. Ola 5600-sən boşdur divanı. İadəsinə gör nə qədər istəyir. Az burda. Ucu iadəsinə gör nə qədər istəyir. İadə elə. Gözdə baxın. 2000-ə 3000 qaytarır da qardaşım. 2000-ə yox. Hələ 5000 oldu. 3000-ə. 3000-ə 3000. 3000-ə 3000 qaytarır. Bu belə 300-ə keçmişik. 6500 5 dənə. Bizim yenə artıq ucumuz qaldı, brat. Hə, 10 dənə varım da, yetir. Bax bir dənə set al oradan. Məsələnmə. Et bu set al, yetir. Bu xoşuma gəldi. Ən birinci, bu zordur, sən öyrə. Hə, o zordur. Gözlə görüm, başqa nə var? Emojilər də var. Bonus da elə durmur. Bu emoji mən bildim. Boş söhbətdir. Okey, alıram birincini elə. Hə, birinci zordur. Bu emojisizdir amma. Buz MP nə vaxt gələcək? Emojinin adaşı yazıb buz MP gələcək. Nə vaxt gəlir buz MP? Nihayə gedəndə. Təzə nihayə gedəndə. Setbon da aldı. O bura gəlməyəcək də onsuz da. Yəni onun bura dəxli yox. Şeyə görə. Gözü deyim də aynı səsdir də. Çox rahat elədi yoxsa bura çan. Ay, 6 dənə material nədir bura? Odur. Akeni də bilirsiniz set. Odur. Deyə qoy lobiyə, əlinə götür Akeni. Esə də geyin, əlinə də qoy. Sən nə gedən? Əlinə qoyanda yeti. Lobidə səndə bu dəqiqə hər şey full deyə stansında da başa düşdün. 8 dənə lobində də stansı. Yesin, yesin, yesin. Ha, bir də şey edə, nə bilir, onsa ucu yazsa, yetin, nəyini etsən ki ucu? Nəyiniyim, nə atın? Okey, DBS-i də yüksəltdim. Okey, bu da sənin DBS-in, brat. Bu nədir, brat? Yanlışam, cəhə? Yanlışam, cəhə? Hə, şir şey edir, cəhə. Alaq uzun şarjör də buna. Kanki də o, istəyirsən. Alaq 500, yes, uzun şarjör. Dipçi aldı, yes, ondan sonra. Dipçi almışam, alını bu hesabda. Onda uzatılmış nə olur? Uzatılmış adı deyə 1500 ucu qalıb sənir. Alın, bumbuz olsun. Ha? Məncə alaq. Nə fikir eşirsiniz? Yoxsa əlavə bir şeydir? Onda 4x alın. Cet alaq, nə məsləhət görürsünüz? Uyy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 
onu. Vurma efekti odur, sana öyle. Baxım dənə. Odur. Prosta sən mənə anlattın da, beni haki olarak. Kuranın olsun, M200 diye böyle. Baxım, atıyorum. Yox, atmak söhbət verir. İnşallah alalım bir dənə. M200 diye alalım. Beni haki olarak. S12'a yok şimdi. Görsən mi? Ne görsən mi? Sən öyle. Rampa var, ey burada. Hakin kabağında rampa var. Bir ona bak. Oyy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